18 kilogramdan artıq qızıl ziynət əşyalarının qanunsuz yolla ölkəyə keçirilməsinin qarşısı alınıb. Hava nəqliyyatında Baş Gömrük İdarəsinin Əməliyyat və Tədqiqat İdarəsi tərəfindən həyata keçirilən tədbirlər nəticəsində İstanbul-Bakı aviareysi ilə gələn Azərbaycan vətəndaşları olan bir ailənin üç üzvü hava limanını tərk edərkən əl yüklərinə baxış keçirilməsi üçün inzibati binaya dəvət olunublar. Ailə başçısına məxsus iki çamadan və bel çantasından gömrük orqanlarına bəyan edilməyən, xalis çəkisi 18 kilogramdan artıq olan qızıl ziynət əşyaları aşkar edilib. Məlum olub ki, maddi təminat qarşılığında bir ailənin küllü miqdarda qızıl ziynət əşyalarını gömrük sərhədindən qanunsuz keçirməyə sövq ediblər. Faktla bağlı araşdırma aparılır.